gündüz orada baxmaq asan, deyirsən ki, asan yolda maşını əldə eləyəcəklər. Amma burada iştirak edəyəm, buradan baxanda bilinir ki, çətindir əldə eləmək maşını. Xosey Bernardın, Ramil Navran, bir də Xəyalə xanım. Bir qruplaşma bu, üç nəfər. Səhərdən pis eləyəm, xanımlar çəkmək istəyir sənavuz tərəfinə, amma sənavuz hal olsun, allanmadı o xanımların hiləsinə. Yəni, maşın olmayan bir Xosey Bernardodur. İnşallah ona da qismət olur, bir də Ramil Navran.